Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 6 aprel 2020-ci ilin astroloji proqnozlarını söyləyəcəm. 3 gündən bəri de sizdən soruşuram, xahiş edirəm, rica edirəm ki, fikirlərinizi deyəsiniz ki, bundan sonraki fəaliyyətimiz hansı istiqamətdə özünə yer alsın. Çünki astroloji proqnozlar artıq dünya karantininə görə özünü doğrultmur. Yazdıqlarımız, astroloji göstəricilər doğrudur, obyektivcəsinə doğru hesablamalarla ortaya qoyur, amma yer qanunlarından həmişə dediyim kimi işləmir. Ona görə mən dedim, bəlkə saxlayaq, bəlkə başqa forma seçək. Hələ ki, insanlar cavab yazır, yəni sabahki 7 aprel proqnozlarında artıq faizləri nəzərə alıb, bu cür mü davam edək, yoxsa başqa cür. Bir mənalı şəkildə yəni, yazılanlardan onu görürəm ki, dayandırmaq düşünürlər, dayandırmaq deyirlər olmasın. Təbii ki, olmayacaq. Hər gün yenə də sizinlə görüşə gələcək, bəlkə də daha maraqlı bir şeylər olacaq. Amma özümə də pis gəlir ki, kiməsə səfər yazırıq, çıxa bilmir, kiməsə ki, iş yerində müvəffəqiyyət, vəzifədə yüksəliş və s. və ilaxır alınmır. Səhhətlə bağlı bir balaca ənənəmiz uyğun olaraq problem ola bilər yazan kimi dərhal koronavirusla bağlı vahəmələnirlər, təlaşlanırlar. Bu da bizi narahat edir təbii ki. Biz axı bu kanala asmışıq sizlərə xidmət eləmək üçün. Ona görə sabah belə deyim ki, faiz nisbəti ilə baxacaq. Astroloji proqnozlar nə karantinə baxmayaraq davam eləsin mi olduğu kimi, yoxsa formasını dəyişək, yoxsa başqa səbkidə. Mən görürəm, səslənir ki, daha çox siyasi şeylərdən danışaq, koronavirusdan danışaq, nə bilim, mənəvi dəyərlərdən, məmləkətdən, tarixdən, amma hər gündə ondan danışmaq üçün də gərək potensial olar. Hər gün eyni mövzudan biraz çətindir. Həkim-həkimdə hər gün belə deyim, təbabətdən danışmaq da ona çətindir. Astroloji proqnozlar biraz başqadır, amma çalışarıq ki, əgər səs verməklə belə deyək, səs çoxluğu hansı istiqamətə yönələrsə, o istiqamətdə də davam edəcək inşallah. Yəni 7 apreldə artıq son qərarımızı verəcək, yenə də öz fikirlərinizi, təkliflərinizi yaza bilərsiniz. Beləliklə keçək 6 aprelin proqnozlarına. Qoç bürcü. Yorulmaq bilmədən çalışın ki, digər işləriniz də sürətlənsin. Fəaliyyətlə bahəm münasibətlər sisteminə də fikir verməlisiniz. Əmin olmadığınız hansısa məsələ barədə riskə getməyin. Buğa bürcü. Hər məsələdə müəmma axtarmayın. Bütün addımlarınızı reallığa uyğun tərzdə atın. Gün ərzində sağlamlığınıza diqqət yetirin. Bələd olmadığınız heç bir işə qol qoymayın. Əkizlər bürcü. Davranışlarınızı elə tənzimləyin ki, kiminsə gözündə kiçilməyəsiniz. Əgər kimlərəsə ürəyinizdən keçən müsbət fikirlər demək istəyirsinizsə, qətiyyən tərəddüd etməyin. Qidanıza da gün ərzində fikir verin. Xərçəng bürcü. Astroloji göstəricilər maraqlı bir mənzərə yaşayacağınızı proqnozlaşdırır. Həm hadisələr, həm də görüşdüyünüz adamlar sizin üçün əhəmiyyətli ola bilər. Amma sağlamlığınızı da qorumalısınız. Şir bürcü. İş müstəvisində yeni layihələrə imza atmaq istəyirsinizsə, bugündən yaxşısını tapmayacaqsınız. Odur ki, bütün gücünüzü ortalığa qoymalı, boşuna vaxt itirməməlisiniz. Uzaq səfərə çıxmayın, yazılıb zaten çıxa bilmirsiniz. Qız bürcü. Ətrafınızda baş verən proseslərdən sizə heç bir zərər gəlməyəcək. Əksinə, bəzi mövqelərinizə biraz da yaxınlaşacaqsınız. Bugünkü danışıqlardan imtina etməyin. Həmçinin çox pul xərcləməmək də ulduzlar tövsiyə edir. Tərəzi bürcü. Nahara qədər ki, vaxtı səbirlə başa vursanız, hər hansı konfliktə getməsəniz, qarşınızda duran bu tarix sizi xeyli məmnun edəcək. Fəaliyyətinizdə müsbət dönüşlər də mümkündür. Əqrəb bürcü. Bəzi gərginliklərdən keçməli olsanız da, risk etməməklə, hər hansı zərərlə üzləşməyəcəksiniz. İnsanlarla, xüsusən də müdiriyyətlə ehtiyatlı davranın. Kimlərinsə özəl həyatına qarışmayın. Oxatan bürcü. Qarşınızda təzadlı bir gün durur. İştirakçısı olduğunuz proseslər ən müxtəlif istiqamətlərdə cərəyan edəcək. Situasiyaya uyğun davranmaqla uğurları özünüzə cəlb edə bilərsiniz. Oğlaq bürcü. Daxili tərəddüdləriniz bu təqvimdən etibarən əriməyə başlayacaq.
sizi narahat eden əksər müşküllərə işıq düşəcək. Bu səbəbdən də hər bir şansa hazır olmalısınız. Sevgi hisslərinizi gizlətməyin. Su tökən bürcü. Bugün üzərinizə düşən başlıca vəzifə qarşılıqlı münasibətləri qaydasına salmaqdır. Ünsiyyətdə olduğunuz hər kəslə anlaşıqlı davranın. Günün ikinci yarısı qazanmaq ehtimalınız da var və nəhayət sonuncu bürcümüz balıqlar. Hər mənada uğurlu gündür. Gök qübbəsi müdafiənizdə durduğu üçün ovqatınız xoş olacaq. Günün ikinci yarısında şəxsi büdcənizi artırmaq üçün şans qazanacaqsınız. Vaxt tapsanız, müqəddəs ocaqlara baş çəkin. Hərçənd ki, ona da artıq icazə yoxdur, amma hər halda proqnoz bunu göstərir. Nə deyim, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.